ayının birinden itibaren Azerbaycan'ın iklim şəraitinə uygun olarak sürücülerin idare ettikleri avtomobillerine jalüzlerden istifadə etmeye icazə veriləcək. Avtomobilde yerleşen sərnişinleri güneş şüalarından korumak məqsədiyle jalüzler avtomobilin arxa, sağ ve sol yan şüşelerinde istifadə oluna bilər. May ayının birinde ülkemizde havaların kızması ve mövsümün değişmesiyle alakadar avtomaşınlarda jalüzlerden istifadə edilmesine icazə verilir. Lakin bazı sürücüler məlumatsız olduğu için qanuna uygun olmayan perde ve plyonkalardan istifadə edir. Müəyyən sürücülərimiz bunların bir çoxlarından xəbərsizdirlər ki, plyonka ve perdelerden qəti istifadə etmək olmaz. Yalnız ve yalnız sənaye üsulü ile hazırlanmış zavod istehsalı olan jalüzlerden istifadə edilməlidir. Onu da bildirək ki, sürücülər ayrı-ayrı sənaye üsulü olmayan qurğulardan, görünüşü məhdudlaşdıran örtüklərdən istifadə etdiklərinə görə müvafiq qaydada məsuliyyətə cəlb olunacaqlar. Qanuna və standartlara uyğun olmayan pərdə və plyonkalardan istifadə edilən sürücülərin barəsində qanuni tədbir görüləcəkdir. Sumqayıt Şəhər Polis İdarəsinin Dövlət Yol Polisi Şöbəsi bəyan edir ki, şəhərin sülh küçəsində aparılan abadlıq və quruculuq işləri ilə əlaqədar sürücülər daha diqqətli olmalıdırlar. Çünki mövcud yolda tez-tez müvəqqəti çətinlik yaranır, bununla yanaşı həmin küçədə piyada keçidi olmadığından sürücülər daha məsuliyyətli və ehtiyatlı olmalıdır. Qeyd edək ki, mayın 1-dən etibarən avtomobillərdə quraşdırılan jalüzlərin standartlara uyğunluğuna nəzarət etmək məqsədilə Sumqayıt Şəhər Polis İdarəsinin Dövlət Yol Polisi Şöbəsində əməkdaşları reydlərə start verəcək. Mütəmadi belə tədbirləri görəcəyik və tez-tez reydlərimizi davam etdirəcəyik. Sonda sürücülərimizin nəzərinə çatdırmaq istəyirəm ki, sərxoş vəziyyətdə avtomaşını idarə etməsinlər, təhlükəsizlik kəmərlərindən istifadə etsinlər, piyada zolaqlarında piyadaların təhlükəsizliyini təmin etsinlər, sürət həddini aşmasınlar. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.